Bugün Bakıda polis əməkdaşı ehtiyatsızlıqdan açılan ateş nəticəsində ölüb. Hadisə günorta saatlarında AzTV-də qeydə alınıb. Belə ki, telekanalın mühafizə şöbəsinin əməkdaşı polis kiçik serjantı Yasin İnqilabzadənin xidmət zamanı ona təhkim olunmuş silahla ehtiyatsız davranması nəticəsində ateş açılıb. Nəticədə Yasin İnqilabzadə hadisə yerində dünyasını dəyişib. Daxil İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov faktı təsdiqləyib. Faktla bağlı araşdırma aparılır.